10 dekabr hərbi parada hazırlığın artık son günüdür ve inşallah hərbi parada bir neçə gündən sonra, düz 2 gündən sonra hərbi parada keçiriləcək ve gördüğünüz kimi ermənilərdən alınan qənimətlər hər biri burada göstərilir, nümayiş olunur, ordumuzla gurur duyuruq, müzəffər ordumuzla fəxr edirik. Qarabağ müharibəsində qənimət götürdüyümüz bütün hərbi sursatlar bu günləri hərbi paradda nümayiş olunur. Və vətəndaşlarımız qalibiyyət sevincini məhz dekabr ayının 10-u paradla qeyd edirlər. Bugün bizim üçün özəl gündür. Axır ki, 30 ildən sonra öz torpaqlarımızı işğaldan azad etdik və bütün ərazi bütövlüyümüzü bərpa etmiş olduq. Qurur duyuruq Azərbaycanın müzəffər ordusu ilə. Yaşasın Azərbaycanın müzəffər ordusu, uğurlarımız bizim həmişə bol olsun. Qarabağ Azərbaycandır.